Salam, bugün sizə Qatar Airways-dən bileti, onların biletini necə almaq lazımdır, onu göstərəcəm. Qeyd edim ki, Qatar Airways Azərbaycanın ən ucuz bilet satışı ilə məşğuldur. Tbilisi-dən Bakıya biletin alınmasını göstərirəm sizə. Tarix bir istiqamətdə seçəndə bu, gediş-dönüş istəyəndə isə bu. Gediş və dönüş bileti. Bir istiqamətdə seçirik getdiyimiz tarixi. 21-i axtar. Önünə vururuq. Həmin tarixə yoxdur uçuşlar. Yuxarıda qeyd edilir 23-ünə var. Burada yuxarıda çevirmək üzrə siz baxa bilərsiniz ki, hansı tarixə və biletdən neçəyədir. Tarix nə qədər gec olsa bilet o qədər ucuzdur. Məsələn, 2 ay o tərəfə seçim mən. 4 sentyabra 105 euro. Burada səhər saatdan da 105 eurodur. Buta baxın, kateqoriyalar var. Kateqoriyaları sizə göstərirəm. Buta büdcet var. Bagaj yoxdur. Sadəcə əl bagajı 200 paltar götürməyə icazə verirlər. 0 əl bagajdır. Burada isə pulsuz bagaj 10 kiloqramlıq bagaja verə bilərsiniz. 115 euro. Burada isə əl bagajı da var. Həmçinin də bagaja verə bilərsiniz. Samolyotun bagajına da verə bilərsiniz. Təyyarənin bagajına 23 kiloqram. Maksimumu seçirəm hal-hazırda. Davam et düyməsini vururuq. Ad, soyad soruşur. Mən formal olaraq yazıram. Siz şəxsiyyət vəsiqəviz və yaxud da xarici vətəndaşsınızsa doğum tarixi 01.01.2020 2000-ci. Pasportun nömrəsi A124-56. Gürcüstan vətəndaşları əsasən istifadə edirlər Bakıya gəlmək üçün. Sənədin bitmə tarixi pasportun üstündə qeyd olunur. Diqqətlə baxın, səhv olmasın. Miss yoxdur. Mobil nömrə nə üçün lazımdır? Mobil nömrə sizə SMS gələcək. Bilet haqqında məlumat. Bonus. Davam et düyməsini vurduqdan sonra ödəniş pəncərəsinə yaxınlaşırsınız. Burada kartınızın 16 rəqəmini və digər məlumatları götürürsünüz. Ödənişdən qabaq qeyd edeyim ki, burada yemək verilmir deyə yemək seçimi edə bilərsiniz. Əlavə puldur. Yəni bunların heç birini etməyə də bilərsiniz. Bagaj seçimidir. Əlavə bagaj da 35 euro. Yer seçimi də pulludur. Baxın, sizə göstərim yer seçimini. Adi yerlər 5 eurodur. Olmasa sizə seçim verəcəklər. Ön kabinə 30 euro buralar. Adi yerlər isə buralar sayılır. Yer seçimi etməyi məsləhət görmürəm. Özü avtomatik verilir. Hər hansı bir çətinliyiniz varsa, görmə əngəlli, eşitmə əngəlli və yaxud da əl arabası ehtiyac varsa bildirin. Davam et düyməsini vururuq. Bron nömrəsi bizə ayırdılar. 15 dəqiqə vaxt verirlər ki, ödəniş olunsun. Rezervasiya nömrəsi. Terminaldan tanış olduğum şərtlər vurduqda ödəniş et düyməsinə baxdıqdan sonra ödəniş etdikdən sonra sizin mail adresinizə uçuş haqqında məlumat gələcək. Hər kəsə uğurlar, yaxşı yol.